Azərbaycan futbolu əfsanəsi Rəşad Sadıqov 1982-ci il 16 iyunda Bakıda anadan olub. Əslən Kəlbəcər rayonundandır. Təhsilinə 1989-cu ildə Suraxanı rayonu 126 sayılı orta məktəbdə başlayıb. Bir il sonra 34 nömrəli məktəbə keçib. Qalan 10 il orada oxuyub. Rəşad Sadıqov futbola 1992-ci ildə 10 yaşında məktəb illərində Tofiq Bəhrəmov adına futbol məktəbində məşqlərə gəlib. Müəllimi Vaqif Paşayev olub. O həmçinin Bakıda Şərur Hava Qüvvələri komandası Real Bakı komandasında futbol oynayıb. Futbol karyerasına 2000-2001-ci illərdə Turan Toğuz komandası ilə başlayıb. Bundan sonra Neftçiyə keçən Rəşad Sadıqov 2001-2002 mövsümünü isə orada keçirib. Neftçidən sonra İranın Fulat Xuzistan klubuna keçən Rəşad Sadıqov 2002-2003-cü illəri orada keçirib. Bundan sonra yenidən Neftçiyə qayıdaraq 3 il burada forma geyib. Neftçidən Kayserispora gedən Rəşad Sadıqov 2 il orada forma geydikdən sonra yenidən Neftçiyə qayıdıb və 2 il Neftçidə forma geyinib. Neftçidən sonra yenidən Türkiyəyə Kocaelispora gedən Rəşad Sadıqov 1 ildə orada oynadıqdan sonra Qarabağ klubuna transfer olub. 2009-2011-ci sezonlarında, yəni 2 il Qarabağda futbol oynadıqdan sonra yenidən Türkiyəyə Əskişəhərə transfer olub. Buna 1 il oynadıqdan sonra futbol karyerasını Qarabağda davam etdirmək üzrə Qarabağa gəlib və hal-hazırda Qarabağ futbol klubunda forma geyinir.